Bugün cümə günüdür. Hə, yekun nəticələr məlum olacaq. Bugün hansı qızımız bizi tərk edəcək? Bəli, yarışma günü gündən daha da çətinləşir və gələn həftə artıq 3 qızımızla biz yarışı davam etdirəcəyik. İndi qaynana tapşırıqlarını verəcək və günün sonunda da yaylığı kim qazansa, o da liderliyi əlinə alıb ötən həftəyə addımını atacaq. Vay o gündən ki, kim qazanmadı, cehiz onun üçün olmayacaq. Gözünüz bizdə, başlayalım. Beş gəlində 5-ci gün həyəcanı. Gözmə. Sən ora yaxınsan da, niyə eləmirsən ki ora? Qaynanamız çətin tapşırıqlarla qızları sınağa çəkdi. O dırnağı kim yiyəcək? Bax, mən onu başa düşənmədim. Tamila xanım bir çox şeyləri mətbəxtə öyrətdi. Çöldə qışdır, mətbəximizdə yaydır. Çünki kükü hazırlayacaq. Birazdan. Nə oldu sən? Nə oldu ayarsın? Beş gəlinə baxmağa dəyər. Bu dəfə qızlara mal dırnağı təmizləmək tapşırıldı. Qızlar bu tapşırığı yerinə yetirmək üçün həyətdə cəm olub işə başladılar. Görək sonda bu ağır və zəhmət tələb edən tapşırığın ötəsindən hansı qız layiqincə gəlib yaylıq əldə edəcək, hansı qız isə yalnız təmizlədiyi mal dırnağı ilə kifayətlənəcək. Bunu vaxt tamam olanda biləcəyik. Deməli belə. Az mən ayağım necə oldu? Bugün... Qızlarımız, bax bu ayaqları, mal ayağını təmizləyəcəklər. Necə təmizləyəcəklər, nə cür təmizləyəcəklər, mən deyə bilmərəm. Amma işimizin, yəni tapşırığımız bundan ibarətdir də. Cehiz uğrunda yarışdır, necə olmalıdır ki, hə? Ay qızlar, bir dəqiqə, sizə kim start verib? Bir dəqiqə. Belə, indi start verəcək. Bu ayağı kim neçə müddətə, yəni dəqiqəyə, bəlkə də saada? Bir sutka. Bir saat. Bir saat nədə, ay qız? 60 dəqiqə. Bir saatda xaladet olarıq burada biz. Deməli belə, hələ ki, yarım saat vaxt verirəm, yarım saat. Yarım saat ərzində görək qızlarımız bunu təmizləyə biləcəklər ya yox. Yox, gördük ki, təmizləyə bilmirlərsə, bu müddəti uzadacaq. Yəni, bir balaca da vaxtı artıracaq. Qızlar, deməli belə, yarım saat... Qulaq asın mənə, gözəl qızlar. Yarım saat vaxt veririk. Gördük ki, yox, hələ ki, iş prosesi uzanır, biz də vaxtı uzadacaq. Hazırıq, necə eləyirik? Ütürük. Qəşək-qəşək, ay sağuba, bilir. Bir dəqiqədə bilməyənlər də bilənlərdən öyrənsinlər. Ütürük, tükləri yavaş-yavaş təmizləyirik. Ütürük, təmizləyirik, sonra qazanlarınızı qoyursunuz, yaxşı-yaxşı qaynayır. Çümüzdürürsünüz qaynar suda, bəli. Yox, onun elə dadı dərisindədir də. Görək, qızlarımızdan hansı qoçaq çıxıb bu ayağı təmizləyəcək. Gözünüz bizdə başlayırıq. Hər kişinin də işi deyil, bunun öhdəsindən gəlsin. 1, 2, 3, vaxt getdi. Özüm yanacam, evində xaş olacam burada. Çıxdı gözmə. Az güreşmiyim, ne benden görsün, fırlamır kalıp burada. Elbira ne deyip boğmayın deyir de peçin şey. Az bura takta, takta, taktan yanında oturan kız. Ey
Allah tərəfə qoyub dəmirinizsə. İmkan vermirlər ötəyə. Orada da ocaq var da. Sən oraya yaxınsan da, niyə eləmirsən ki ora? Canım gözüm piş də. Allahım. Görürəm. Öyle dünyanı dumanlı görürəm. Vəziyyət necədir? Salfet gətirdim sizə. Hə, necədir vəziyyət? Bərbad. Çox pis, çox. Ay, bunlara bax, nə gündədir. Marşuda da necə metroya qoymayacaqlar. Püf! Püf! Tamam var burada. Əslində... Nə? Öldük. Vaxt bitib, amma biraz da sizə əlavə bir... bir neçə dəqiqə? Dırnağın o için zadını çıxartdı biz. Haradasa bir 5 dəqiqə. Kızlar, 40 dəqiqəni də keçdi ha. Belə getsə elə çınarə düzdürdü ki, bir sutka buradasız. Stop eləyirik. Söv. Söv, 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 söv. Arzu qızım, çıxart. Ayağın al, selfie. Qaldı, götür. Neyiniyim? Şişlərinizlə götürün. Ay, sağ Deməli belə. Bir tutun görək, nə hazırlamışsınız, nə təmizləmişsiniz. Bir selfie yapalım. Amma mən sizə deyim ki, pis gündə idi də, pis gündə qızlar çox tüklü idi. Çox, çox. Bu nə mal idi, bu nə yaman tüklü mal idi. Qara inə idi. Qızım, qorxmadın tükdən. Keçən evə mamama dinənə dedim ki, bəs belənsinə də xalçada tükdən qorxmuşam. Aha. Bugün mamama görə buna dözmüşüm. Amma sən o fobiyanı burada dəf edəcəksən, bilirsən? Az qulağım dolu. Ay, sağ ol. Bax, belə də, beşgəlin belədir. Ayrım ayağı aldı da əlindən. Rahat idi ona. Mənim böyüdür. Deməli, 30 dəqiqə vaxt verdi, sonra gördük ki, yox, bir 5 dəqiqədə. Sonra gördük, yox, bir 5 dəqiqə də keçdi. Ümumilikdə 40 dəqiqədən də biraz çox vaxt ərzində qızlarımız nə bacardı, bacardı. İndi kim daha təmiz edib, əlbəttə ki, bu barədə qaynana baxacaq və öz qiymətini verəcək. Baxın, ha, qızlar. Bugün finaldır. Kimsə çıxacaq burdan. Cehiz onun üçün bağlı olacaq. Vəssalam. Gözünüz bizdə. Baxın. Hoş gördük kızlar. Hoş gördük. Ne iş görürsünüz? Dırnaq təmizlədik. Baxıram, görürəm. Bəs qaynar suda niyə eləməyibsiniz ki? Su soyuqluydu. Su soyuqluydu. Biraz qaynada bilərdiniz də onu. Qaynasaydınız daha da ağır olardı. Baxa təmiz olacaqdı, düzdür. Ama bir baxın görürüm sən. Bu niyə qurudur? Təmiz, eyb yoxdur, heç nə olmaz. Dırnaqlar da çox möhkəm idi, nə qədər gec çıxdı. Dırnaq möhkəm olur da, balam. Hə, buraları amma yaxşı rahat çıxdı. Hə, belə. Baxın görün. Sən eləcə alazlayıbsan, heç
təmizləmək söhbəti olmuyor be. Mən dünən sənə, sizə izah elədim də. Mən izah elədim. Bəb bu ayaqlarını niyə təmizləməyibsən? Buralarını. Belə ağ olmalıdır, mən biləmək. Əlbəttə, o çıxmalıdır. Belə ötürürəm. Çinarə, niyə belə ala başına kül başını eləyəmsən? Niyə belə tərtəmiz eləməmsən? Bura bax. Buraların indi. Oralar hamısı qan idi, qan axırdı belə. Nə olar ki? O qaynar suyumuz var idi də. Valla o axırda qaynadı, yüzü vaxt tutaranda qızdı. Gərək qaynayanda siz onun başının üstünü alaydınız, nəysə. Əlimi vurursun ki, kim? Qaytarım mənim ayağıma. Sən də buralarını kəsib atmısan da? Yox, mən elə belə. Yoxsa elə belə idi? Hə. Qorxuram deyə tükdən, ona görə o səsi kəsib vermişdim. Bunlar təmizlənməliydi ay qızım. Bax, görsən, bu artıq o onun o kobud yerləridir. Bunlar hamısı kəsilib atılmalıydı. Nəysə, götür bunu da, gətir görüm, deyəsən sən elə özün boydasını veriblər. Hə, hamı götürdü, axırda mən götürdüm. Vəssalam. Qara da inək idi, tüklərdə. Və bunları niyə çıxartmayıbsan? Onları çıxartdım mən, kəsdim, prosto altı təzən ocağa qoydum, ona görə özü də pişdi onlar. Çıxartmışam onlar əslində, bir baxın, burdan yoxdur. Sadəcə onu ocağa tutdum deyə təzən o qara aldı. Yox, üstündə hamısı durur, biraz səlqəli eləmək olardı da, qızım. Onlar da, əlbəttə ki. Ya, qaynar suya bassaydın, yaxşı olacaqdı. Hə, mən daha çox ocaqla elədim deyə də, ona görə. Hə, başa düşdüm. Yaxşı, baxdım, yoruldunuz, üşüdünüz, evi yoxdur, belə də olur. Bu ailədir, evdir. Elə hesab eləyin ki, sizin öz evinizdir, bunu təmizləyibsiniz. Mən bir anda özümü rayonda istəyirəm. Hə, eyb yoxdur, elə şəhərdə də təmizləyənlər var, alanlar var, yəni qoçaq gəlinlər eləyirlər. Oldu. Sağ olun. Çox sağ olun. Sağ salamat. Sağ olun. Bugünkü tapşırığımız dırnaq təmizləmək idi. Məncə, olduğu müddət ərzində, yəni bu həftə ərzində ən çətin tapşırıq bu idi mənim üçün. Yerinə yetirməyə çalışdım, əlindən gələn hər şeyi elədim. Lakin məncə, ən böyük dırnaq və ən üstü, yəni tüklü, çirkli olan bir dırnaq mənə düşdüyünə görə üstündə bəzi ləkələr, yəni tüklər qaldı. Su isti olsa, ayaqlar yaxşı təmizlənərdi. Amma bu dəfə soyuq olur deyə işimi rahat görə bilmədim. Əslində, heç öz işimdən razı qalmadım. Mən belə nəticə gözləmirdim. Artıq mənim ikinci ağır tapşırığım idi. Tükdən qorxduğum üçün biraz məndə problem yaradırdı. Dünənləri xalçanı təmizləyəndə tam təmizləyə bilməmişdim, yarımçıq qoymuşdum. Bugündən anama söz vermişdim ki, hər hansısa bir tapşırıq olsa, onun öhdəsindən qorxsam da bir üzə vermədən gələcəm. Və bunu da yerinə yetirdim. Qaldı ki, qızların təmizlədikləri ayağa, heç birinin təmizlədiyi ayaq, yəni demək olar ki, xoşuma gəlmədi. Üzərində tükləri olan da var idi, dərisini soyanlar da var idi. Mənə elə gəlir ki, ayaqların içərisində elə ən düzgünlüyü də elə mən təmizləmişdim. Malın dırnağının elə ilk öncəsini də mən çıxartmışdım. Çatdıra bilmədik tam təmizliyi qutarmağı. Mümkün olanı elədik. Qızlarda məncə ən yaxşı təmizləyən də özüm idim. Gəlində 5-ci gün həyəcanı. Mənə şəxsən burada bir dənə rəqib varsa, o da Elviradır. Oba! Siz mənə rəqib deyilsiniz. Tamila xanım bir çox şeyləri mətbəxtə öyrətdi. Çöldə qışdır, mətbəximizdə yaydır. Çünki kükü hazırlayacaq. Birazdan. Nə oldu sən? Nə oldu ayarsın? 5 gəlinə baxmağa dəyər.
Qızlarımız bu dəfə mətbəxdə Tamila xanımdan kükünün necə hazırlanmasını öyrəndilər. Tamila xanım kükünü hazırlamaq üçün nəyi necə etməyi qızları ətraflı başa salandan sonra qızlar başladılar ən dadlı kükü hazırlamaq üçün bir-birləri ilə yarışmağa. Görək, kim bu yarışdan qalib, kim məqlub çıxacaq, bunu az sonra biləcəyik. Gözləyin hələ, gözləyin. Mən bir içim, sonra özünə gəlim. Sərdən deyirəm, nə çatmır, nə çatmır, vitamin çatmır, bəh. Nə tərsiz? Yaxşısız mı? Deməli, belə mətbəxtə indi qızlarımıza da qəşək bizim tarlanın bu gözəl nar şirəsindən. Bu qədər gözəl turş məzədir ki, bütün belə hər bir şey belə rahat-rahat belə sərinlədir, insanın susuzluğunu götürür. Mətbəximizdə elə süfrəmizdən əskik olmasın. Həm bizim tarlanın şirələri, kompotları hamısı gözəldir, dadlıdır. Necəsiz? Sağ olasın. Tamila xanım, yaxşısınız mı? Yaxşı olun. Mən yavaş-yavaş bu nar şirələrindən qızlara da süzüm. Siz qəşək-qəşək içəndən sonra belə yaxşı-yaxşı işləyəsiniz. Onu da açın özünüz üçün, süzün qızlar. Sizin balalarınızın şərbətini içək Allah qoysa. İnşallah, açın qızlar, süz, orada süzün. Çünki burada çatmayacaq, ver. Allah söz qızım ora. Bunu bir içəndən sonra siz qüvvətə gələndən sonra işləyə biləcəksiniz. Düzdür, işimiz elə də çətin deyil. Bilirsiniz ki, süfrəmizə də baxanda bugün bizdə əslində çöldə qışdır, mətbəximizdə yaydır. Çünki kükü hazırlayacaq. Kükü də, mən bilirəm ki, həmişə həkimlər deyirlər ki, bolluca kükü yiyin. Göyərti yiyin ki, gözlərinizdə heç bir problem olmasın. Əslində düz deyirlər. Kükü yaxşı yeməkdir. Bəli. İndi baxır onu necə hazırlayırsan, eləmi Tamila xanım? Bəli, bəli. De, buyurun, deyin görək. Qızlar, hazırsınız? Bəli. Başlayırsınız, bax, soğanı birinci doğrayın kəvəllə. Nə xırda, nə elin. Ümumiyyətlə, Tamila xanım, hansı göyərti qeydir? Bütün göyərtiləri qatmaq olar bura, yoxsa... Deməli, Mətanət xanım, biz indi burada var, kəvəlimiz var, soğanımız var, aha, keşnişimiz var, şüytimiz var. Bunları əlavə edəcəyik. Hərəsinə də 4 dənə yumurta vermişəm. 4 dənə də yumurta bu qədər göyərtiyə qatacaq. Duzun, istiyotun qarışdıracaq bu qabımızda. Aha. Ondan sonra da ki, super suyla. İndi bildim. Tamila xanım, elə bir ki, göyərtini, yumurtanı bir yerdə qatılacaq. Amma ben görmüşəm ki, əvvəlcə yağda göyərtini biraz bişirirlər də, belə biraz hörtür, nə bilim nə, sonda yumurtanı tökür. Elə də olur. Elə də olur, həlbət ki olur. Elə də olur, elə onu yaxşı oğandan da eləyirik. Ay, sağ ol, hə. Ancaq bunu eləyəcəyik, lavaş kimi çevirəcəyik sonra. Bir dəfə mən burada balıq küküsü elədim, ha. Balıq küküsü, hə. O necə bir çevirdik. Çevirdik, hə. Ay, sağ ol. Bunu çevirib paxlava fasonu da misal üçün. İndi bunu kəsə biləcəklər qızlar. Paxlava fasolu nə bilirəm. Paxlava kesməsin, dört künç kessin, tuvaq, necə istəsələr. Sonra bir də Mətanət xanım, biz məsəl üçün, mən şəxsən pişirəndə evdə, mən buna bir də görsən ki, çəkilmiş qoz, qatıram ona. Elə orada saxlar, bəh. Bizsə nə gözəl olur, Mətanət xanım. Çox gözəl olur, mən yemişəm. İndi biz əsli ata-babalarımız, nənələrimiz, analarımız necə pişirib, mən bunu öyrədirəm qızlara. Ancaq mən, yəni, deyirəm qızlara ki, evdə istəsəz qoz da vura bilərsiniz. İndi... Tamaşaçılarımız da vura bilər qozu. Mən danışmaq istəyirəm bizim sponsorlardan, hansı ki, bizim deməli, qalibimizə o gözəl sponsorlarımızdan da gözəl hədiyələr olur. Əlbəttə, bütün sponsorları buradan salamlayıram. Bizə təşkilatı dəstək olan insanlara da təşəkkür etmək istəyirəm. Və Karacadan gözəl hədiyə olur bizim qızlarımızdan birinə qalibə. Və əlbəttə ki, Buta Mebel dünyasına möhtəşəm mebel dəstək. 3 taclı binanın altında yerləşir. Mən səhər tezdəndən ala qaranlıqla işə gedirəm. Və görürəm, birdən elə o istiqamətdən keçəndə bir də belə başımı çevirirəm ki, Buta adama gəl-gəl deyir. Bax, belə bir iri, ağ hərflərlə gözəl yazılı buta şəkli də yanında. Elə onun o yazışı, onun necə gözəl yazma kim yazıbsa onun elə
Çox sağ ol deyirəm, çünki o yazı da insanı cəlb edir. Gedin, evinizi bəziyin, buta kimi gözəl olsun. Aha, indi qızlarımız doğru, hamısını doğrayacaqlar yoxsa? Hə də kükü nədir, göyərtəyə bir amcı istirik deyən kimi olur heç nə. Bax, balaca bir şey. Qeyri-adi resept bilirsinizsə, yazın bizim Instagram səhifəmizə, ATV5Gəlin Instagram səhifəmiz, telefon nömrəsi də var orada bizdə, bizim gözəl fotoqrafımız Elmir Əsədovun səhifəsidir, yəni bizim orada fotolarımız yerləşdirilir, bütün veriliş boyu nələr baş verir, qızlarımızın iş prosesi, yəni hamısı orada yerləşdirilir. Baxı, o telefon nömrəsinə də siz zəng edə bilərsiniz, 055-762-65-65, bax bu telefon nömrəsində siz bütün ürək sözlərinizi deyə bilərsiniz, təkliflərini verə bilərsiniz, qızlarımızla bağlı öz fikirlərinizi bildirə bilərsiniz ki, nəyi düz etdilər, nəyi, yəni hamısını biz eşidəcəyik, qəbul edəcəyik. Amma resept, qeyri-adi resept kimdə olsa, o gələcək bura, qızlarımıza öyrədəcək, biz də öyrənəcək və bizdən də hədiyə həmin o şəxsə. Necədir sizin üçün? Bax belə. Deməli, tavaları qoyduq bizim bu mini sobalarımızın üstünə, elektrik sobalarımızın üzərinə. Qızlarımız göyərtini yumurta ilə qəşəcə qarışdırdılar. Görək indi duzuna, sitotuna fikir verdilər. Biz də tavaları qızdırırıq və mətbəximizin dadı, super sun. Gözəldir, diş-diş durub, gözəldir. Supersun kərə yağında qəşək-qəşək bizim kükümüzü pişirəcək, qızardacaq. Görək, qızlarımızda necə alınır. Sən qarışdırdın qızım, Aysel? Hə, başlayın, hə, ötürün bir-birinizə. Hə, başla. Yolka, yolka, ey mehriban yolka, əziz yolka, can yolka. Bəli, bizim kükü yolkamız, qızlarımız hazırladılar. Elviranın hələ yolka yadından çıxmayıb, 2017-ci ildəyik, bayram artıq bitsə də, hələ biz yolka abı havasındayıq, elə mi qızım? Əslində, gözəl formadır. Qızlarımız müxtəlif formada kükünü kəsdilər, düzəltdilər və Elmira xanım buradadır. Bir daha xoş gördü siz Elmira xanım. Sağ olun, Mətanət xanım, sağ olun. Kükünün dadına baxacaq Elmira xanım, Tamila xanım onun reseptini dedi. Onlar da o resepti üstündə, əsasında hazırladılar. İndi görək, sonrası da sizsiz. Görək, nə deyəcəksiniz? Yaxşı olar. Xoş gördük qızlar. Xoş gördük Tamila xanım. Çox sağ olun, xoş günümüzə gəlir Elmira xanım. Qızlara bugün kükü göstərmişsiniz, öyrədibsiniz. Həm bunları öyrəniblər, həm də bizim gözəl tamaşaçılarımız.
İndi biz bunların dadına baxaq, görək kim necə hazırlayır. Yaxşısınız Elmirə xanım? Yaxşıyam. Yaxşısınız mı? Yaxşıyam. Heç nə olmasın. Pişiriblər. Allah eləməsin. İndi kimsinin duzu yaxşı çox olub, kimsinin az olub. Amma əslində zəhmət çəkiblər. Sağ olunlar, sağ olsunlar. Öyrəndiniz. Bir də gələn dəfə pişirəndə çox gözəl pişirərsiniz. Yəqin ki. Bir də gələn dəfə belə səhv eləməyin. Hə, indi birazdan nəzərə alsaq ki, bugün finaldır. Ümumiyyətlə, bugün biz qiymətləndirəcəyik həftə ərzində görülən işlər, belə vərəqləcəyik bu bir həftə ərzində nələr başlayacaq. O qədər iş var ki, qiymətsiz qalan. Məsələ misal həll edəcəyik de bugün. Yox, məsələ misaldan da o tərəfədir. Bugün de səni keçdik. Teorema, bəli, Pifaqor kəriminə aydınlıq gətirəcəyik. Görək, Pifaqor nəyi düz eləyib, nəyi yox. Bəli, gözünüz bizdə olsun, birazdan. Finaldır. Yəni final nə deməkdir? Bugünkü həftəmizin, ümumiyyətlə bu həftənin finalı və bu 5 qızdan biri bizi tərk edəcək. Güdənə yaxşı. Elviranın yeməyi şişirdi, demək olar ki, içində heç bir duz atmamışdı. Aygülün yeməyi yaxına gələsi deyildi, yəni su kimi idi, yəni heç bir dadı tamı yox idi. Fizənin yeməyi isə dəhşətli dərəcədə duzlu idi, hətta mən keçən gün salat hazırlamışdım, ondan belə duzlu idi. İndi bilmirəm nə qədər su içməliyəm ki, həmin duzu yatsın. Aygülün yeməyinə gələndə duzsuz və çox naziyə alınmışdı. Qaldı ki, Aygülün dediyi müsahibədə vurğulayıb ki, mənim yeməyim duzludur, hətta onun keçən dəfə hazırladığı salatdan belə duzludur. Ən azından onun salatını dadandan sonra mən 3 litr su içmişəm, amma o hal-hazırda 200 qramlıq stəkanla belə olsa su içməyib. Çınarənin pişirdiyi yemək isə demək olar yağsız idi, yəni onu sadəcə taviyyə töküb elə bilir ki, qızartmışdı yəni, və yanmışdı. Elvira da çox da yaxşı deyildi, Arzu ilə Aygüldə vahşey heç xoşuma gəlmədi. Məncə, mənim hüküm daha yaxşı idi. Çinarə ümumiyyətlə yeməyindən danışmaq istəmirəm. O bütün iş müddətində saçını yığmadı heç. Yeməyin də dadı heç yox idi. Arzunun yeməyi isə dəhşətli dərəcədə yandığına görə heç dadına belə yəni, bir dəfə baxdım, ikincisini baxa bilmədim. Fizənin yeməyi çox duzlu idi. Hətta yiyə bilmədim, belə deyə bilərəm. Elviranın yeməyi də ki, normal idi, amma ki, heç o... Yedim, amma sonra peşman oldum yeməyimi, çünki boş qabın qırağında paltar sapı var idi, yəni ki, tükü var idi. Ona görə peşmanlıq hiss etdim. Ağzı oraya gedəndən sonra tük orada oldu. Yəni, bilməsirsə, mənə demək istəyirəm. O tük mənlik bir şey deyildi. Mən qırağa keçən kimi tükü oraya qoymuşdular. Qızlardan Çinarə və Aygülün yeməkləri heç dadlı da deyildi. Çox pis vəziyyətdə idi. Bəyəndiyim sadəcə öz yeməyim oldu. Arzunun yeməyi isə qurumuşdu kükü. Ağza yiyəndə xırtıltı hiss olunurdu.
5-ci gün həyəcanı. Mənə şəxsən burada bir dənə rəqib varsa, o da Elbiradır. Oba! Mənə rəqib deyilsiniz. Hansı qız ən az yaylıq toplayıb 5 gəlini tərk elədi? Ən azından 5 nəfərdən biri çıxınca ola bilər. Niyə? Ay, 3 nəfər qalınca da. Finala qalınca da ola bilər. Hacı, mənə heç bir qız maraqlı deyilsin. Mən özüməm. Birazdan. Nə oldayarsın? 5 gəlinə baxmağa dəyər. Nə qruplaşma? Soruşum, kimdən soruşum? 5 nəfərsiz. Nədir qızım? Nədir ortaq? Nəyiniz var? Semişkanınızı, tumunuzu, patronlarınızı bölə bilmirsiniz? Nədir, nə olub? Yo, mənim ortaq heç nəyim yoxdur. Sadəcə edirəm ki, üzlərində qruplaşma var, eləməyim belə. Dördün arasında sənə qarşı. Qruplaşmada yoxam. Bir normal düşüncəni düşünəndə, mən kiminləsə qruplaşmışam, tutam fiziyyənin qruplaşmışamsa, Maybel uddum, komotu özüm aparadım, sola aparacaq. Mən nə biləşmək, qruplaşma eləməliyəm. Ən azından 5 nəfərdən biri çıxınca ola bilər. Niyə? Çünki 3 nəfər qalınca da, finala qalınca da ola bilər. Hacı, mənə heç bir biz maraqlı deyilsin, mən özüməm. Birinci günə gəlinə iradlarımı bildirəm deyə şeylərə ki, sənin niyə iradını bildirdin, neylədin? Bunlar yəni o vaxta qədər özlərinə irad bildirmirdi, ta ki, dünən axşam. İrad bildirməlisiniz, hamımız, bəli. Dedim, mən gəlmişəm bura yarışmaya, heç birini də tanımıram da, belə realdan tanımamışam heç vaxt. Sən bunu pis pişirirsənsə deməliyəm də, nəyə görə incirsən ki? Hədə, sənin xoşuma gəlməyib, bəli. O söhbətdən sonra elə başladılar ki, fisiyo da, birinci əftə mütləq acil çıxmalıdır, fisiyo. Qızım, kim deyib? Bir dəqiqə, bir dəqiqə. Biz soğuyur da, mən özüm hiss eləmirəm. Mən burada qaynanaya. Burada qərarlar qaynana verir. Ən azından, burada oturmuşam, səhərdən əsələ. Ən azından, dördümüz yox. Niyə əsəbləşirsən ki? Bir dənə yaylı. Mən də neçə gündə stres keçirdirəm də, mən insanım da. Yaxşı, Aygül, yaxşı. Qızım, burada qərarı mən də vermirəm, mən qaynana verir burada, yəni. Durub sənin yeməyəvə nə duz atmıram, nə tük atmıram, nə sənin qazanmı var. Deməli, atacaq. Mən heç bir şey atmıram. Tük də atacaq, duz da atacaq. Yoxsa, Mətani xan, məntiqlə fikirləşəcəm. Mən bunların heç birini eləmirəm. Azad gedir müsahibəsini verir, Azad yarışır da. Mən bunu necə eləyə bilərəm ki, bu yarışmadan çıxsın? Bunun yeməyə daxlı olarsa, bunun qabiliyyəti mənimkinə yüksək olarsa, mən bunu necə eləyə bilərəm çıxsın? Mən məntiqli bir insan kimi düşünürəm bunu. Deyək ki, həyat qruplaşma yaratmışsınız, yaxşı. Mən qruplaşma yaratmışamsa, tutamam ki, Elvira, mən Arzu Çınar'da yaratmışıq bunu. Sabahları biz dördümüz qalanda, onun üçünə yaradacağım ki, Arzu'nu çıxarda, sonra Çınar'ı. Mənə şəxsən burada bir dənə rəqib varsa, o da Elvira'dır. Oba! Mənə rəqib deyilsiniz. Deməli, olmasa hələ finala kim qalacaq, kim udacaq? Ay, sağ ol. Yəni, rəqibiyyə qalsa, yəni görmürəm. Sənə özümə şəxsən rəqib görmürəm. Üç mən də səni görmürəm. Sizdən əvvəl olan komandada da, bax, belə üç qız qalanda, Səidə, Nara, Turanə. Aləm dəyirdi bir-birinə, xüsusən də Səidə ilə Nara arasında yaman belə gərginliyi yaşandı. Yeri gəmişkən, Nara gəlməlidir bizə indi, birazdan gələr, haradadırsa. Gəl, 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 eşidirdim elə pləkənləri çıxa-çıxa. Salam. Beş gəlinin bugünkü qonağı elə keçən həftə qalib olan Nara oldu. Deyəsən, Nara beş gəlinə əli dolu gəlib. Nə qəşəkdə saçımı, nə qəzə uqlatq eləmişsən orada, ay Nara. Bir dənə sarısını eləməmişəm, onda bu gözəldir elə, bu qarın rəngdə. Gətirə burada düzəldərəm. Aylıq lazım deyil, belə gözəldir. Elmira xanım, 5 gəlin, sandıqcamız var, boxcamız var, boxcada. Nə gözəldir. Hə, da, biraz dağılır. Bu da elə belə özün obraz vermişsən qızlara da ümumi, eləmi? Hə. Bunu neçə günə çəkmişsən, ay Nara? 2 gecə. 2 gecə yatmamışsan da, kompensasiya ödəyək sənə, əladır. Nara qızlarla tanış olub, 5 gəlində keçdiyi çətin, gərgin, yarış dolu günlərdən danışıb, onlarla dərdləşdi. Bizə mənim rəqibim Çınarədir. Çınarə, hə? Siz sağlam rəqabət, yəni bir-birini yeməyinə duz atmaq, qazın xodun çox atmaq, yeməyinə pesok dökmək, elə eləsəz bilin ki, özünüz ulduzacaqsınız. Aha. Sağlam rəqabət deyilən bir şey var. Mən özünüz də görəcək, baxırsınız ki, mən burada heç kimlə işim olmadı, heç kəslə. Nə spor, axırda bir dənə Səidə ilə mənim aramda spor oldu, o da biraz
başqa məsələlər var idi. Başqa məsələlərə görə, hə? Başqa məsələlərə görə, işlə bağlı deyil. Yəni, sırf çəkilişdə, işlə bağlı deyil idi, başqa bir şeydir. O da qaynana aldı əlindən yaylığı, ona görə Səhidənin əlindən. Biləm, Narıçka, çox sağ ol, əzizim, gəldim. Baxma, bir dəst yox, əslində yox, bir kömək oldu qızlara. Biri var mənim deməyim, biri var sən iştirakçısın, sənin deməyin daha yaxşıdır. Ona görə də mən imkan yaratdım ki, sən deyəsən. Bax, beləcə sağollaşıram sizinlə. Düşürük aşağı, birazdan qaynanamız yaylıq təqdim edəcək. Kimə? Nə bilim, kimə? Gördünüz şəklimizi, divardan astıq. Bəli, ötən, deməli, bizim verilişin qalibi Naranın hədiyəsi, bir daha tamaşaçılar diqqətinə çatdırım. Elmira xanım oradadır, mənəm, 5 rəqəmi, orada sandıq var, sandığın içində nə bilim, nələr oradan çıxıb indi, bahalı-bahalı əşyalar və 5 qızımız. Bilmirik, özünün təxəllülündə yaradılmış belə portretlərdir. Necə Elmira xanım? Çox gözəldir. Çox gözəldir, doğru. Çox gözəl çəkibdir. Əllərinə sağlıq. Yəni, bu bir qabiliyyətdir, bu bir istedaddır. Bu qız da ümumiyyətcə istedadlı qızıdır. Çox gözəl də çəkib. Bəli, bu sadəcə Tamilla xanımı çəkməyib. Bax, mən... Gələn dəfə də onu çəkər də. Nə vacibdir ki? Tamilla xanımı da deyir... Deyəsən, dedi ki, ayrı portret işləyəcək Tamilla xanım üçün. Bəli. Niyə? Nətər olur ki, bizi qoşa portret eləyir, Tamilla xanım ayrı portret eləyir. O necə olur elə? O axı mətbəxtə ayrıca qızlara təlimat verir. Biz ikimiz belə otururuz ona görə. Biz iki qoşa otururuz, ona görə eləyir. Olar. Heç nə olmaz, canı sağ olsun, o da hələ bizim üçün çoxdur. Qızlar. Nəysə. Cümə axşamına gəlməmsiniz, cümə günüdür bugün. Nə olur? O, üskürək tutdu qızımızı. Nə olur? Niyə əhvalınız belə bir cürədir? Gərgindir vəziyyət. Gərgindir vəziyyət, niyə? Çox gərgindir, yəni... Pişirdiyin küküyə görə deyirsə, yoxsa təmizlədiyin o ayağa görə gərginləşib vəziyyət? Ayaq, ümumiyyətcə, məncə, ən yerinə yetirdiyim tapşırıqların ən çətini idi mənim üçün. Aha. Ayaq təmizləyir. Ən böyüyü də buna düşmüşdür, yazıq. Ən böyüyü həqiqətən məndə idi. Bu, buydu. Hə. Elviranın ölçüsünü alınmışdı, düşdü Turan edirəm, Aygülə. Aygülə. Çox çətin idi. Ona görə həm çox həyəcanlı yox, həm də gərginlik var aramızda. Həm də kimsə gedəcək axı bugün. Onun da qorxusu bir tərəfdə. Hamının yerinə çıxış elədin, aferin sənə. Nəysə, buyurun. Siz buyurun, bugünkü işlərinə görə. Həm bugün işlərinizə baxdım, dırnaq təmizləyirdiniz. İlahi, o dırnağı kim yiyəcək? Bax, mən onu başa düşənmədim. Kim onu yiyə bilər? O hissdə, o odunun qarasında bir aşça qaynar su var idi yanınızda. Bacarmırdınız, odun yanır, qazanı qoyaydınız ocağın üstünə. Təmizləyirdiniz də. Niyə tutdunuz odun üstünə siz? Hələ dünən mən sizə demişdim ki, onu qaynar suda təmizləyim. Düzdür? Vəssalam. İstəmədiniz. Elə ona görə də heç birinizə heç nə verməyəcəm. Ay. Aysel, gözlərin qızarıb. Heç belə özündə deyilsən, isən. Nədir, danış görək. Dırnaq həyatdan qoxduğum şeydir. Türkdən sonra ikinci oldu, bir də toyuq ayağıdır. Bugün ən az son. Təmizləyirdi, Aysel. Səs çıxır, bilmir, ağlayır yoxsa gülür, gözündən də yaş gəlir. Yəni, ay, deyir. Bu mənə yaxsin verir, görəm. Qorxurdun. Niyə? Ay,
Çıxdıqdan sonra mama söz vermişdim ki, nə olur olsun, nə iş versələr onu eləyəcəm. Toyuq ayaqdır, iynək ayaqdır, qorxuram. Bunlar son təmizləyənə kimi ağlaya-ağlaya gülürdü. Yəni, toyuğun ayağı sənə neyinəyəcək ki, qorxursa? Bilmirəm, özüm nasıl deyil. Bunu Red 9 ilə yaxındı market deyişdirəm. Hətta marketdə də belə ayaqlı toyuq gələndə onu qorxundan vura bilmirdim kasaya ki, yola salın müştərinə. Başqa kasaya yönləndirdim müştərinə. Toyuğa fobiya. Tüküle fobiya, ayağa fobiya. Ben ona dedim ki, sen benim için bir ayakkabıdan korkma. O cansız kelimle korkuyorsun. Sağ ol. Pes olun. Sağ ol. Görürsen, nice sinesine döyüp menem menem deyir. Hamınız el olmalısınız. İnşallah. Hamınız birbirinize rəqibsiniz. Bu saat, hamınız gerek birbirinizin elinden kapasınız. Yəni, yaxşı işinizlə, ne demirəm ki, onun yaylığını çəkib əlindən alasınız, yox, yaxşı işinizlə, bacarığınızla. Sonra gəldik mətbəxə. Tamilə xanım sizə kükü göstərmişdi. Eləsin ki, var idi ki, eləcə bir layıdır. Heç kükü deyilən bir şey yox idi, deyirdim və kağızdır. Elə adam işçinizdə var idi, yaxşı da eləyənlər var idi, pis deyildi. Amma bacarmamışdınız. Nisbətən yaxşı idi, biri-birinizə nisbətən. Deyim ki, belə idealını bir kükü pişirmişdiniz, hamı heyran qaldı, yox. Olmadı, o olmadı. Bir dəhşətdi. Bugün... Gördüyünüz işlərə görə yaylığı kim qazandı? Qorxusunu çıxartmaq üçün bunu mən verirəm fiziyə. Nə yaxşı yaylıqdan qorxmursan? Yox, qorxmam, tük qoyacaq. Zərdən qorxmursan? Tük qoyacaq onun içində. Qorxusundan yaxşı tərk edəcək qorxudum. Təbrik edirəm, Aysel. Çox sağ olun, təşəkkür edirəm. Tamaşaçılar indi qalıb ki, bu qızın adı Fizədir yoxsa Aysel? Deməli, sənətdə. Asan xidmətin verdiyi sənətdə Fizzədir, el arasında Aysel deyirlər. Bəli. İkisini də qatıb qatışdırıb deyirik. İkinci yaylığım da var. İkinci yaylıq. Bugün gördüyü işlərə görə Aygülə çalış. Vay Aygül! Aferin sənə qızım! Aferin! Bu çox vaxt deyil əftən, axırı günləri. Yox, zəhbəti çoxdur, mən gördüm. Zəhbəti çoxdur və mətbəxtə də yaxşı idi. Yalıq! Həftəni, iki səndə, üç səndə, yenə var yaylıq? Varımdır. Uy, nə yaxşı. Biri də var. Uy. Onu da istəyirəm ki... Bugün bütün işlərin yekununa görə, həftənin yekununa görə, Elviriyə çatacaq. Bəli, həftənin lideri oldu. Dörd yaylıqlar, eləmi qızım? Yenə var sandıqda yaylıq? Yox. Deməli, arzu bu yarışı tərk edir. Arzunu yola salır.
Hə, Arzu hələ balacadır, biraz böyüsün. Sonra yenə gələr, iştirak eləyər, yəqin ki, qazanır. Günü və kimisə çıxacağı məlum idi. Çox güman ki, mən çıxacaqdım, çünki mənim heç bir yaylığım yox idi. Və həqiqətən də elə oldu. Bu gün də qaynana yaylıq mənə vermədi və mən çıxmalı oldum. Heç də üzgün deyiləm, çünki mən uduzmadım, əksinə uddum. Ona görə özümü qalib sanıram ki, çox gözəl bir mühürdə düşdüm. Çox gözəl qızlarla rəfiq oldum, tanış oldum, dost oldum. Düz biraz rəqib olsaq da, yenə dostluğumuz da eyni zamanda oldu. Mənim üçün hər şey xoş oldu. Olanlar, çox şeylər öyrəndim, əl işləri, xörəklər, bilmədiyim şeylərin çoxunu öyrəndim. Və mənə çox xoşdur. Cümə günü da sənin qismətində idi. Qismətin bundan gözəl uğurların olsun, qızım. Bu da bizdə simvolik hədiyə bizim sponsorlarımızdan. Həmişə bundan da gözəl hədiyələr olsun həyatında, qazancın olsun, uğurların olsun, kariyeranda, şəxsi həyatında, 17 yaş, hər şey hələ irəlidədir, elə deyilmə? Gələcək irəlidədir, əlbəttə, belə-belə şeylər rahat balaca şeylərdir, amma gələcəkdə böyük uğurlar qazanmaq üçün, bax, bu təcrübədir. Eyb yoxdur. Hər şey irəlidədir. Təşəkkür edirəm Ümrə xanım. Uğurlar qızlar. Əlbəttə ki, uğurlar. Təbrik edirəm həftənin lideri olduğun üçün. Asacaqsız, amma yeni həftədə artıq sıfırlanacaq lövhə yenidən başlayacaq. Hər həftə daha da çətin olacaq və final həftəmiz bizim bölgələrimizdən birinə düşəcək. Ya qismət hara? Hələ fikirləşirik, qlobusu qoymuşuq ətrafımıza, fırlayırıq, əlimiz hara düşdü o tərəfə. Xəritəmizə bir baxacaq, Azərbaycanın gözəl göşələrini gəzmək çox gözəldir, orada elə yarışı təşkil etmək ondan da gözəldir. Hamıya uğurlar və salam. Bu günü də beləcə bu həftəni yekunlaşdırdıq. Baxın bizə. Siz isə bizə baxın, qatılın bizim verilişə, siz də iştirakçı olun, siz də qalib olun. Niyə də yox, cehiz aparacaq sizi, cehizimiz Karaca'dan və Buta Mebel dünyasındadır. Özünüz, bəzəyin öz dünyanızı. Salamat qalın.